çüvərindən ayırım yaralıyam. Maralıyam, hən yaralı, of çüvərindən ayırım yaralı. Sizin qayğısına qalın, çünki siz ailənizə lazımsınız. Hər vaxtınız xeyirli olsun, dəyərli dinləyicilərimiz və MyVizio TV-dən bizi izləyən izləyicilərimiz, Alo 103 proqramı efirdədir. Bugün isə mən istəyirəm ki, bizim dəyərli dostumuzdan danışım elə proqramımıza başlayar, başlamaz danışmaq istəyirəm VIP Style Estetik Klinikasından dinləyicilərimizi və o cümlədən də izləyicilərimizi məlumatlandırmaq istəyirəm. Dəyərli dinləyənlər, klinikada biooksigen, deyircəkli vakum, elektroparesiya, kriolipoliz, lazerli lipolazer, led maska, radiodalga, lifting, skalpsing, ultrasəs kavitasiya, yosunlu bürünmə, lazer, epilasiya və digər kosmetoloji xidmətlər sizə təklif olunur. Təbii ki, VIP Style Estetik Klinikası sizi gözəlliyə, gəncliyə və cazibədar olmaq səsləyir. Gözəlliyinizin qeydini artıq siz yox. VIP Style Estetik Klinikasının peşəkar mütəxəssisləri qalmaqda davam edəcək. Təbii ki, bir çox xidmətlər var və bu xidmətlərində sizin üçün müsbət tərəfləri var. Söhbət nələrdən gedir? Məsələn üçün, elektroparesiya zamanı siz xırda kapilyar divarlarının möhkəmləndirilməsinə, qırışların açılmasına, dərinin nəmlənməsinə, üzdə olan ləkələrin solması və digər xidmətlərdən təbii ki, yararlana biləcəksiniz. Eyni zamanda qeyd etmək istəyirəm ki, kriolipoliz aparatı vasitəsilə bədəndə olan dəri sallanmaları, bədənin korreksiyası və arıqlama sizə maksimal dərəcədə zövq verəcək deyəli dinlənər. Çünki artıq çəkidən çox rahat şəkildə də azad ola biləcəksiniz. Mən istəyirəm ki, hal-hazırda VIP Style Estetik Klinikasının çox güman ki, bizi hal-hazırda orada izləyirlər. Onlara salamlarımı, sevgimi, hörmətimi göndərim və əlaqə nömrələrini diqqətinizə çatdırmaq istəyirəm. 012-555-55-34 012-555-55-34 Zəng vurub əlaqə saxlaya bilərsiniz və yaxud da ki, 052-41-48 055-202-41-48 Köroğlu Rəhmov 47 ünvanda yerləşir Abu Arenanın yaxınlığında. VIP Style Estetik Klinikasının əlaqə nömrəsidir və bir daha da diqqətinizə çatdırmaq istəyirəm ki, VIP Style Estetik Klinikası sizi gözəlliyə, gəncliyə və cazibədar olmağa səsləyir. VIP Style Estetik Klinikası sizi gözəlliyə, gəncliyə və cazibədar olmağa səsləyir. Klinikada biooksigen, deyircəkli vakum, elektroporesiya, kriolipoliz, lazerli lipolazer, led maska, radiodalğalı lifting, sculpting, ultrasəs kavitasiya, yosunlu bürünmə, lazer epilasiya və digər kosmetoloji xidmətlər sizə təklif olunur. Gözəlliyinizin qeydinə siz yox, VIP Style Estetik Klinikasının peşəkar mütəxəssisləri qalacaq. Keep him.
xatasız, xatasız qulmaz. Samir Piriyev'in yeni mahnısı Eşk Bas seslenmiş oldu Xəzər FM radiosunda ve Alo 103 programında değerli dinleyicilerimiz. Mən sizə danışmak istəyirəm Metal Pass şirketinden dinleyicilerimizi ve izleyicilerimizi məlumatlandırmak istəyirəm. Ama çok kısa bir fasemiz var. Reklamdan qayıtdıqdan sonra sizə ətraflı şəkildə Metal Pass şirketi hakkında məlumat verəcəm. Sağlamlığınızın qeydinə nə dərəcədə qalırsınız? İllərdir keçirdiyiniz xəstəliklər, əsəb, stres, gərginlik sizə bəs etmədimi? Siz yaşayasınız deyə ürəyiniz döyünür, orqanlarınız çalışır. Bəs onları niyə əziyyət verirsiniz? Biz sizə yalan vədlər vermirik. Biz sizin sağlamlığınızın qeydinə qalırıq. Artıq ailə həkiminiz var. Xəzər 103 FM-də Alo 103 proqramı həftənin 5 günü saat 16-17 aralığında sizin üçün ürəksiz olmayın. Ürək siz olun. MateHelp Az, Türkiye'de indirimli müalicə şirketi ve VIP Style Estetik Klinikasının sponsorluğuyla Alo 103 proqramı devam edecek. Reklam. Bu kardeşimiz için kaçıracağım. Az çok inanmıyorum ki siz onu kaçırda bilirsiniz. Kaçırdı kızı. Hüseyin'i kaçırdılar. Ve siz orada ne gelesiliyordunuz maymaklar? Kız kaçırmak size sen haber ele. O sen neslinde kaçırdılacak. Zeynep helakı yok değil. Ben yeni giyimimde kız kaçırmağa hazırlaşıram. Biraz da geç gelsen gelmesen de olar. Hadi yapalım şey. İlin en partlayış filmi gelir. Kız kaçırma. Kino tiyatrlarda. Biriş. Aycan. Reklam yerleştirme için 070 245 64 54. MateHelp Az, Türkiye'de indirimli müalicə şirketi ve VIP Style Estetik Klinikasının sponsorluğuyla Alo 103 programı devam edir.
Səhətinizin qayğısına qalın, çünki siz ailənizə lazımsınız. Bəli, deyirik dinləyicilərimiz və izləyicilərimiz, bizim dostlarımızın içərisində MetalP az şirkətinin öz yeri vardır. Ətraflı şəkildə istəyirəm ki, MetalP az şirkəti haqqında dinləyicilərimiz və izləyicilərimizi məlumatlandırım. Təbii ki, vətəndaşlarımızdan ölkə daxilində müayinə, müalicə və əməliyyatlarını həyata keçirənlər kifayət qədər çoxdur. Amma bir qrup vətəndaşlarımız da, dinləyicilərimiz də var ki, onlar ölkə xaricində tuturlar və müalicələrini keçirirlər sırf elə ölkə xaricində. Məsələn üçün Almaniyaya gedən, İsrailə gedən və yaxud da ki, qardaş Türkiyə Respublikasına gedən kifayət qədər dinləyicilərimiz var, izləyicilərimiz var. O cümlədə mən istəyirəm ki, məsələ bu haqda danışım. Çünki MetHelp az şirkəti sizə Türkiyədə endirimli müalicə təqdim edir. Yəni, Türkiyədə müalicə olmaq istəyən vətəndaşlarımıza firma tərəfindən Türkiyənin ən prestijli xəstəxanalarında aşağıdakı xidmətlər tamamilə ödənişsiz təqdim olunur. Bunlar nələrdir? Xəstəxanaların təqdim etdiyi qiymətdən 10-20% arası daha ucuz qiymət. Sahəsi üzrə ən peşəkar həkimlərin seçilməsi. Təbii ki, unutmayın ki, düzgün müalicə üçün düzgün diaqnoz əsas şərtlərdən və əsas amillərdən biridir. Əlinizdə analizlər varsa, onları həkimlərə göndərib aldığımız cavabların və təxmini qiymətin tərəfinizə bildirilməsi. Türkiyədən havalimanından qarşılanma, xəstəxanaya və otelə yerləşdirilmə, müalicə sonda havalimanından yola salınma, xəstəxanada bələdçilik, tərcümə xidməti, vətənə döndükdən sonra suallarınız yarandıqda bir tərəfdən suallarınızın həkimlərə yönəldilməsi və alınan cavabların sizə çatdırılması. Və MetHelp az şirkəti Acıbadəm, Amerikan Hospital, Memorial, Medipol, Medicana, Leaf Hospitalına bərabər əməkdaşlıq edir və birgə çalışır, deyirli dinləyicilərimiz. Yəni sizin müalicələriniz birbaşa olaraq Acıbadəm, Amerikan Hospital, Memorial, Medipol, Medicana və Leaf Hospitalda təbii ki, keçərlidir. Eyni zamanda diqqətinizə çatdırmaq istəyirəm ki, siz özünüz də təbii ki, müstəqil olaraq xəstəxanaya müraciət edə bilərsiniz. Daha sonra biz sizin üçün qiymətdə endirim elətdirə bilərik. Bu halda sizin nə zaman, hansı xəstəxanaya müraciət edəcəyinizi bilmədiyimiz üçün təəssüf ki, havalimanından qarşılanma xidmətini sizə təqdim edə bilməyəcəyik. Firmaya müalicə ilə bağlı heç bir ödəniş olmur, dəyərli dinləyənlər. Yəni siz Acıbadəmdə, Amerikan Hospitalı, Memorialda, Medipolda, Medicanada, Leaf Hospitalda keçirdiyiniz əməliyyatları müalicənizə görə heç bir ödənişi MetHelp az şirkətinə ödəmirsiniz. Siz tərəfdən bütün ödənişləri birbaşa sırf xəstəxanaların özlərinə ödənilir. Bax, bunu da diqqətinizə çatdırmaq istəyirəm. Və MetHelp az şirkətinin əlaqə nömrəsi 055-474-1040-dır. Zəng vurub əlaqə saxlaya bilərsiniz. Instagramda da Türkiyədə endirimli müalicə sözünü yazaraq, cümləsini yazaraq təbii ki, keçid ala bilərsiniz. Türkiyədə aşağıdan xətt, endirimli aşağıdan xətt müalicə səhifəsinə keçid alın Instagramda. Və ətraflı şəkildə bir çox məlumatları da oradan əldə edə biləcəksiniz. 055-474-1040 MetHelp az şirkətinin əlaqə nömrəsidir və MetHelp az şirkəti sizə Türkiyədə endirimli müalicə təqdim edir. Ayazər, xəbərim var. Rəfiqə Maysel Türkiyədə təcili əməliyyat olunmalıdır. Amma qiymətlər bahadır. Yazıq qız qalıb belə. Heç bilmirəm ki, o neynəyəcək. Yaxşı da, keçmiş olsun. Gəl belə eləyək. MetHelp az şirkəti ilə danışaq. MetHelp az şirkəti Türkiyədə 10-20% aralığında endirimli müalicə təklif edir. Özü də ən prestijli xəstəxanalarda peşəkar həkimlər müayinə, müalicə və əməliyyatı yüksək keyfiyyətdə edirlər. Havalimanından qarşılayırlar, özləri yola salırlar. Vətənə döndükdən sonra nə sualın olarsa hamısını cavablandırırlar. Ay, nə yaxşı ay Azər. Ay, sevgilə gedəcəm, ətraflı danışaram. Hə, mütləq danış. Ölməmişik ki, kömək eləyərik. Fira, nə yaxşı ki, MetHelp az şirkəti var. Qonşumuz Rüstəm kişinin əməliyyatına nə qədər pul deyilmişdi, yadındadır? 12 min idi, deyəsən ay Azər. Ay, sağ ol. MetHelp az şirkətinin endirimi ilə əməliyyatı 9600 elədilər. İndi də stadiondan çıxmaq bilmir. O baş, bu baş, qaçır elə. Diqqət, dəyərli həkimlərimiz. Bizimlə əməkdaşlıq etmək istəyirsinizsə, 9246 SMS nömrəsinə həkim sözünü yazıb göndərin. Dağ başında qırıl qar, darı
var sensiz yollar. Çekir beni özüne sendeki itibar. Yavaş yavaş geçende ağrı ipi çekende. Dur dalar köçeden de gel apar beni. Seyahatimle bağlı problemim var. Klinikalar ise çoktu. Bəzən hekimlerin koyduğu prognozlar özünü doğrultmur. Mən özümə ve aileme güvendiğim hekim aktarıram. Aile hekimimi aktarıram. Bəli, bu sözleri çok eşitmişik. Aile hekiminize bir telefon kadar yakınsız. Xəzər 103 FM'de, Alo 103 efirdədir. Ay Azər, bizim bu səbişkilin kızında alergiya var. Uşaq eve girən kimi öskürür, askırır, kızarır. Neyinəsinləri bunlar? Ay kız, səbişə də geçsin zeytun, zəfəran veya kanun apsekinə. Oradan alergof spreyini alsın. Yumuşaq uşaq oyuncaqlarına, pərdəyə, xalçaya, döşəyə, yastıqlara püskürsün. 6 ay müddətində toz gənlərini məhv etmiş olacaq. Hə, düz deyirsən. Onda mən zəng vururam deyim. Təcili alergof spreyi alsınlar. Uşaq rahat nəfəs alsın. Həyatım, çox bilmişsən də sən. Deyirəm ki, nə problem olsa, bir həlli yolun mütləq olacaq. Cibinizdəki pul necə idarə edirsiniz? Çox güman ki, məxariciniz mədaxildən daha çox olur. Biz sizin əlinizdəki pulu ikiyə vurub sizə veririk. Doğru reklam düzgün təqdimatda. Özünün və şirkətin təqdimatını həftənin 5 günü saat 13-dən 14-ə qədər Xəzər 103 FM-də və MyVideo TV-də et. Sponsorlar 5515 taksi xidməti, Hollywood eksklusiv ayaqqabı butiki və Es Parfum online ətir mağazası. Diqqət! Dəyərli həkimlərimiz, bizimlə əməkdaşlıq etmək istəyirsinizsə, 9246 SMS nömrəsinə həkim sözünü yazıb göndərin.
Aşk ile məhəbbət ilə vurmadın ömrümü başa ürəyim. Sən onun eşq ilə məhəbbət ilə vurmadın ömrümü başa ürəyim. Sevgi hədəfini nişan alanda dəydimi yoxlarım başa ürəyim. Sevgi hədəfini nişan alanda dəydimi yoxlarım başa ürəyim. Sən canı canandan ayrı tutmazdın, odur ki vəfasız deyildir adı. Sən canı canandan ayrı tutmazdın, odur ki vəfasız deyildir adın. O səni unutdu, sən unutmadın, yaşa məhəbbətim, yaşa ürəyim. O səni unutdu, sən unutmadın, yaşa məhəbbətim, yaşa ürəyim. Sevgi deryasında ruhum bir ada, fırtınam ziyada, dalgam ziyada. Sevgi deryasında ruhum bir ada, fırtınam ziyada, dalgam ziyada. O eller gözeli düşen de yada, değdiğimi yokların daşa üreyim. O eller gözeli düşen de yada, değdiğimi ürəyim. Sən canı canandan ayrı tutmazdın, odur ki vəfasız deyildir adı. Sən canı canandan ayrı tutmazdın, odur ki vəfasız deyildir adı. O səni unutdu, sən unutmadın, yaşa məhəbbətim, yaşa ürəyim. O səni unutdu, sən unutmadın, yaşa məhəbbətim, yaşa ürəyim. Yaşa məhəbbətim, yaşa ürəyim. O səni unutdu, sən unutmadın. Yaşa məhəbbətim, yaşa ürəyim. O səni unutdu, sən unutmadın. Yaşa məhəbbətim, yaşa ürəyim. O səni unutdu, sən unutmadın. Yaşa məhəbbətim, yaşa ürəyim. Yaşa məhəbbətim, yaşa ürəyim. Yaşa məhəbbətim, yaşa ürəyim. Ürəyiniz duyunsun. Sağlamlığınızın qeydinə nə dərəcədə qalırsınız? İllərdir keçirdiyiniz xəstəliklər, əsəb, stres, gərginlik sizə bəs etmədimi? Siz yaşayasınız deyə ürəyiniz döyünür, orqanlarınız çalışır. Bəs onları niyə əziyyət verirsiniz? Biz sizə yalan vədlər vermirik. Biz sizin sağlamlığınızın qeydinə qalırıq.
Artık aile hekiminiz var. Kaiser 103 FM'de Alo 103 programı haftanın 5 günü saat 16-17 aralığında sizin için. Üreysiz olmuyor. Ürek siz olun. Alo 103 programı Zaharina devam edir değerli dinleyicilerimiz ve MyVizio TV'den bizi izleyen izleyicilerimiz. Ben bizim değerli taraftaşlarımızdan danışmak istedim. MateHelp Az şirketinden dinleyicilerimizi ve izleyicilerimizi malumatlandırmak istedim. Değerli dinleyenler, MateHelp Az şirketi size Türkiye'de indirimli muhalice təqdim edir. Yani Türkiye'de muhalice olmak isteyen vatandaşlarımıza firma tarafından Türkiye'nin en prestijli hastahanelerinde aşağıdaki hizmetler tamamıyla ödenişsiz təqdim olur. Yani söhbət nelerden gelir olarsa da almaq istəyirəm. Xəstəxanaların təqdim etdiyi qiymətdən 10-20% arası daha ucuz qiymət. Sahəsi üzrə ən peşəkar həkimlərin seçilməsi. Təbii ki, unutmayın ki, düzgün müalicə üçün düzgün diaqnoz əsas şərtdir və əsas amillərdən biridir. Əlinizdə analizlər varsa, onlara həkimləri göndərib aldığınız cavabların və təxmini qiymətin tərəfinizə bildirilməsi. Türkiyədə havalimanında qarşılanma, xəstəxanaya və otelə yerləşdirilmə, müalicə sonunda havalimanından yola salınma, xəstəxanada bələdçilik, tərcümə xidməti və s. baxır. Vətənə döndükdən sonra suallar ola bilər və suallarınız yarandığıda biz tərəfdən, yəni MateHelp şirkəti tərəfindən suallarınızın həkimlərə yönəldilməsi və alınan cavabların sizə çatdırılması sizə təqdim olunur. Eyni zamanda xidmət xüsusən də Acı Badəm, American Hospital, Memorial, Medipol, Medicana və Leaf Hospital'da həyata keçərlidir. İstəyirsinizsə, təbii ki, müstəqil olaraq dəyərli dinləyicilərimiz və izləyicilərimiz, siz özünüz xəstəxanaya müraciət edə bilərsiniz. Daha sonra biz sizin üçün qiyməti indirim elətdirə bilərik. Bu halda sizin nə zaman, hansı xəstəxanaya müraciət edəcəyinizi bilmədiyimiz üçün təəssüf ki, havalimanından qarşılanma xidmətini sizə təqdim edə bilməyəcəyik. Firmaya müalicə ilə bağlı heç bir ödəniş olunmur. Bütün ödənişlər siz tərəfdən birbaşa xəstəxanaya ödənilir. MateHelp şirkətinin əlaqə nömrəsi 055 474 1040. Bir daha diqqətinizə çatdırıram. Ölkə xaricində, xüsusən də qardaş Türkiyə Respublikasında müayinə, müalicə və əməliyyatlarını həyata keçirmək istəyən vətəndaşlarımız, hal-hazırdan izləyicilərimiz də izləyir bizim, nömrələri də görürlər, 055 474 1040 nömrəsindən əlaqə saxlaya bilərsiniz və yaxud da ki, elə Instagramda Türkiyədə indirimli müalicə yazaraq səhifələrinə keçid ala bilərsiniz, ətraflı şəkildə məlumatı da əldə edə bilərsiniz, birbaşa olaraq təbii ki, zəng də vura bilərsiniz, əlaqədə saxlayıb bütün detallı şəkildə öyrənmək istədiklərinizi, soruşmaq istədiklərinizi də soruşa bilərsiniz. Alo 103 proqramı özə xarıyla davam edir, deyirli dinləyicilərimiz. Həftənin 5 günü saat 16-17 aralığı məsələ bizə ayrılan bir vaxt, deyirli dinləyənlər və bu proqramdan da yararlanmaq təbii ki, sizin öz əlinizdədir. Alo 103 sizin həkim proqramınızdır. Davam edirik, qısa bir fasilədən sonra yenə bərabərik. 103 FM-də Alo 103 sizin həkim proqramınız. MateHelp Az, Türkiyədə indirimli müalicə şirkəti və VIP Style Estetik Klinikasının sponsorluğu ilə Alo 103 proqramı davam edəcək. Reklam. Bu qardaşımız üçün qaçır acıyıb. Açığıyla profesyon qaçırda bilərsiniz. Qaçırdı qızı. Hüseyanı qaçırdılar və siz oradan nə qələtləyirdiniz maymaqlar. Qız qaçırmaq istəsən xəbər elə. O sən nəslündə qaçırdılacaq. Zəhnən xeyləği yox deyil. Mən yeni giyimimdə qız qaçırmağa hazırlaşıram. Bir az da gec gəlsən, gəlməsən də olar. Hadi yapalım şey. İlin ən partlayış filmi gəlir. Qız qaçırma. Kino teatrlarda. Bir iş. Aycan. Reklam yerləşdirmə üçün 070 245 64 54. MateHelp Az, Türkiyədə indirimli müalicə şirkəti və VIP Style Estetik Klinikasının sponsorluğu ilə Alo 103 proqramı davam edir.
tökləmişəm sənə ehtiyacım bayar, sənə ehtiyacım bayar. Getdi səsim sonra xoğur, sən qəmrin şaraxın, yarimdi baraxın, tənə ehtiyacım bayar. Getdi səsim sonra. Köklənmişəm, yamanca təklənmişəm, sənə ehtiyacım var. Dərdinlə yüklənmişəm, qəm üstə köklənmişəm, yamanca təklənmişəm, sənə ehtiyacım var. Sənə ehtiyacım var. Bizimle emektaşlık etmek istəyirsinizsə 9246 SMS nömrəsinə həkim sözünü yazıb göndərin. Alo 103 proqramı Zəxar ilə davam edir dəyərli dinləyicilərimiz. Mən bizim dəyərli dostlarımızdan biri olan VIP Style Estetik Klinikasından danışmaq istəyirəm. Təbii ki, eyni zamanda dinləyicilərimizi və MyVideo TV-dən bizi izləyən izləyicilərimizlə məlumatlandırmaq istəyirəm. Dəyərli dinləyənlər, təbii ki, VIP Style Estetik Klinikasında bir çox xidmətlər var. Bu xidmətlər haqqında ətraflı şəkildə sizi məlumatlandırım. Klinikada biooksigen, dirijəli vakuum, elektroparesiya, kriolipolis, lazerli lipolazer, led maska, radiodalğalı lifting, scalping, ultrasəs kavitasiya, yosunlu bürünmə, lazer epilasiya və digər kosmetoloji xidmətlər sizə təklif olunur. Gözəlliyinizin qeydinə siz yox. VIP Style Estetik Klinikasının peşəkar mütəxəssisləri qala bilər, dəyərli dinləyənlər. Və mən Trixologiya
Metallurgiyadan da danışacağım, dinleyicilerimizi de etraflı şekilde məlumatlandıracağım. Ama kısmi metallurgiya ilə əlaqədar olaraq təbii ki, bəzi məsələləri sizin diqqətinizə çatdırım ki, məsələn üçün, bioksigen zamanın bütün dəri tipləri üçün uyğundur buradakı proses, normal, yağlı, quru, yoğun dəri, stres almış dəri və s. baxır. Eyni zamanda bunu da nəzərinizə çatdırım ki, dəyərli dinləyənlər, məsələ deyəcəkdir, vakum vasitəsilə toxumaların oksigenlə təmin olunmasınız güclənir, yağların parçalanması prosesi sürətləndirir və eyni zamanda kriolipolis möcüzəvi preparat, aparat da bu möcüzəvi aparat vasitəsilə bədəndə olan dəri sağlanmaları aradan qalxır, bədənin korreksiyası və arıqlaması prosesi həyata keçirir, qarında, beldə, budlarda və qollarda olan artropiya yığılmaları, selülit, bunlar hamısı aradan qaldırılır, dəyərli dinləyənlər, yəni bunlardan yararlanmaq sizin öz əlinizdədir. Və diqqətinizə çatdıracağam təbii ki, trixologiya şöbəsi haqqında danışacağam, çünki nəyə görə? Çünki sağlam saç gözəl görünüş deməkdir və saçlarınızın canlanmasını VIP Style Estetik Klinikasında həyata keçirə bilərsiniz. Maye qaz pilingi proseduru zamanı təbii azonlaşdırılmış su müharicəvi vitamin kokteylləri və xüsusi zərdəblardan istifadə olunur. Saç dibində olan ölmüş hüceyrələri, kəpəyi, qaşınmanı, qızartını aradan qaldırır, qan dövranını aktivləşdirir. Təbii aksesuarınız olan saçlarınıza düzgün qulluğu VIP Style Estetik Klinikasının dəstəyi ilə həyata keçirin, dəyərli dinləyənlər və bir daha da diqqətinizə çatdırmaq istəyirəm ki, gözəlliyinizin qeydinə siz yox, elə VIP Style Estetik Klinikasının peşəkar mütəxəssisləri qalır və qalmaqda da davam edəcək. Koroğlu Rəhimov küçəsi 47 ünvanında yerləşir və əlaqə nömrəsində diqqətinizə bir daha da çatdırıram. Siz də yazın, qeyd edin. 012-555-55-34 012-555-55-34 055-202-41-48 Koroğlu Rəhimov küçəsi 47 ünvanında yerləşir Abu Arenanın yaxınlığında. Və lazerli lipolazerdən danışmaq istəyirəm, dəyərli dinləyicilərimiz. Bu nədir? Yəni, prosedurdan sonra alınan nəticə nədir? Selülit, qan dövranının aktivləşməsi, pil hüceyrələrinin parçalanması, bədəndə olan dəri sallanmaları, bədənin korreksiyası və arıqlama, dərinin dartırılması, dəri tonusu və möhkəmliyi. Bax, bunların hamısını əldə etmək sizin öz əlinizdədir. Bax belə. Dəyərli dinləyənlər, yavaş-yavaş artıq proqramımızı sonlara doğru aparıq, amma istəyirəm ki, ətraflı şəkildə siz elə hal-hazırda VIP Style Estetik Klinikası haqqında bir çox məlumatlardan xəbərdar olduğunuz kimi, bəzi saçlarınızla bağlı olan məlumatlardan da xəbərdar olun. Nəyə görə? Çünki istər evdə özünüz üçün, saçlarınız üçün və yaxud da ki, özünüz üçün kosmetoloji olsun və yaxud da diyetoloji olsun və yaxud da ki, trixologiya üzrə olsun, müxtəlif gördüyünüz maskalar var. Xanımlarımızın özlərində tədbiq elədiyi maskalar. Məsələ burasındadır ki, sizin sosial şəbəkələrdən və ya da internet vasitəsində öyrəndiyiniz bu kosmetoloji vasitələr və s. ilaxır, bu demək deyir ki, bunlar həqiqətən də sizin dərdinizə uyğundur və ya da uyğun deyil. Çünki hər dərinin özünə məxsusluğu var və bu sizin üçün problem yarada bilər. Yəni, ona görə hər zaman qeyd edirəm və bir daha dinləyicilərimizin diqqətinə çatdırıram ki, nə olursa olsun, hər bir işdə onun mütəxəssisi, peşəkarı olması daha gözəldir. VIP Style Estetik Klinikasının da peşəkarları həqiqətən də bu işdə sizə maksimal dərəcədə dəyər verəcəklər və kömək edəcəklər. 012-555-55-34 Sağlam saç, gözəl görünüş deməkdir. Saçlarınızın canlanmasını VIP Style Estetik Klinikasında həyata keçirin. Maye qaz pilingi proseduru zamanı təbii azonlaşdırılmış su, müalicəvi vitamin kokteylləri və xüsusi zərdablardan istifadə olunur. Saç dibində olan ölmüş hüceyrələri kəpəyi, qaşınmanı, qızartını aradan qaldırır. Qan dövranını aktivləşdirir. Təbii aksesuarınız olan saçlarınıza düzgün qulluğu VIP Style Estetik Klinikasının dəstəyi ilə əldə edin. VIP Style Estetik Klinikası sizi gözəlliyə, gəncliyə və cazibədar olmağa səsləyir. Klinikada bioksigen, diricəkli vakum, elektroporasiya, kriolipolis, lazerli lipolazer, led maska, radiodalğalı lifting, sculpting, ultrasəs kavitasiya, yosunlu bürünmə, lazer epilasiya və digər kosmetoloji xidmətlər sizə təklif olunur. Gözəlliyinizin qeydinə siz yox, VIP Style Estetik Klinikasının peşəkar mütəxəssisləri qalacaq. Bir söz verdim, yemin ettim, inanıp yola çıktım. Sevdim, ben güvendim, böyle olacak sandım. Beni ofsuna saldı, görmez oldum.
çəkdi pərdə gözümə, hələ dəyişdim onunla, bilmədim ki mən sərərin yarısından dönməyim mənə görə ən doğrusu. Necə sevgilər gördüm həyatda, xoş hədiyə qutusun. Hələ səndən çox şey bilmirəm, yaxında çıxar qoxusu. Olduğun anlar yaşandı bitti, boş verdim çoxdan. Aç mənə verin yaz orda məndən həyatımdan özəl. Bir əlim yanda, bir əlim qolda, yalnızlıq gəzəl. Məni anlayanlar anlayacaq, mənə hak verəcək. Sizin kaygısına kalın. Çünkü siz ailenize lazımsınız. Sevgim ağlaşar gel güzelim, senin yolunda canından kim
keçə sürəyə var gəl gözəlim gözlər danışar gəl gözəlim sevgim alışar gəl gözəlim sənin yolunda canına keçə sürəyə var Sərxoş eylə gülüm Gözlərində eşq dənizi var Mənə bu eşqi bəxş et gülüm Mələkdir, bəyaz dənizi var Gecəni sərxoş eylə gülüm Gözlərində eşq dənizi var Mənə bu eşqi bəxş et gülüm Gül yanağına, bal dodağına Aşıq çoxdur, bax qanadıma Al qanadına, səbrim yoxdur Gül yanağına, bal dodağına Aşıq çoxdur, bax Sevrim yoktur, gel güzelim Gözler danışar, gel güzelim Sevgim alışar, gel güzelim Senin yolunda canın al keçer Sevenin var, gel güzelim Gözler danışar, gel güzelim Sevgim alışar, gel güzelim Senin yolunda canın al keçer Sevenin var Güzelim Gözlər danışar, gözəlim, sevgim alışar, gözəlim, sənin yolunda canından keçən sevənin var, gəl gözəlim, gözlər danışar, gəl gözəlim, sevgim alışar, gəl gözəlim, sənin yolunda canından keçən sevənin var, gəl gözəlim, gəl gözəlim, gəl gözəlim, sənin yolunda canından keçən sevənin Gözəlim, gözlər danışar, gəl gözəlim, sevgim alışar, gəl gözəlim, sənin yolunda canından keçən sevənin var. Gəl gözəlim, gəl gözəlim, gəl gözəlim. Sponsorlar: Metal Pass, Türkiye'de indirimli muayene şirketi ve VIP Style Estetik Klinikası, Alo 103 programını takdim ettim.